Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Radnoy 3 otaqlı, kupçalı, 75 kvadrat metr sahəyə malik, ucuz qiymətdə cəmi 125 min manata Xırdalan şəhərinin mərkəzində çox gözəl bir mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, mənzilimiz yeni tikili 8 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Çox gözəl bir mənzildir və Radnoy 3 otaqlıdır. Hər bir otağa girişlər koridordandır. Otaqların hər birisində də pəncərə düşür. Hazırda qonaq otağındayıq. Ətraflı sizlərə göstərəcəm. İçərisində nə görürsünüz? Qalacaq əşyalı super təmirli mənzildir. Qeyd etdiyim kimi orta mərtəbədir dəyərli izləyicilər. Yaşayışlı binadır, kupçalıdır. Binanın blokları səliqəlidir. Sürətli səliqəli lifti var. Maşın saxlamaq üçün həyət yanı sahəsi var. Əlavə olaraq qarajı var. Dəyərli izləyicilər, yaxınlığında ən yeni məktəblər, bağçalar yerləşir. Bu hissə qonaq otağımız oldu. Bu hissə mənzilimizin dəhlizidir. Təqdimata qonaq otağından başlamışam. Baxın, belə bir dəhliz var. Diqqətiniz, nəzəriniz burada olsun. Otaqlara fikir verin. Hər birinə pəncərə düşür. Hamısının girişi koridordandır. Radnoy 3 otaqlı, kupçalı, orta mərtəbədə Xırdalan şəhərinin mərkəzində gözəl yerində mənzil axtaranlar bu mənzili əldə edə bilərlər. Davam eləyək. Burada gəlib dəhliz belə sola davam edir. Qeyd edim ki, mənzilimizin istilik sistemi kombidir. Qranit hissələr tamamilə istipol döşəmədir. Bu hissədə yerləşdirilib belə gözəl mənzilimizin böyük yataq otağı dəyərli izləyicilər. İçərisində gördüyünüz kimi kombisi, radiatorlar da var. Pərdə arxasında görsənir. Mebelləri ilə birlikdə satılır. Belə bir yataq otağıdır. Ətraflı sizlər üçün göstərirəm. Dəyərli izləyicilər, Xırdalan şəhərində yerləşməsini deyirəm sizə. Heydər Parkı yaxınlığında yerləşir. Bu hissədə yerləşdirilib mənzilimizin mətbəxi. Bahalı mebeli ilə birlikdə görürsünüz. Baxın, çox gözəl dizaynı var. Mətbəxdən balkona çıxış var. Kombinin radiatoru, yerləri dəyərli izləyicilər balkondadır. Belə bir mətbəxdir. Ümumi sahəsi 75 kvadrat metrdir. Qiyməti dəyərli izləyicilər 123 min manatdır. Davam eləyək. Dəhlizimizin bu hissəsində yerləşdirilib belə bir desk otağı. Diqqət yetirirsinizsə, baxın, hamısının pəncərəsi var. Bu da desk otağı. İçərisində biraz şəxsi əşyalar var. Götürülənəcək, amma gördüyünüz kimi kifayət qədər geniş ölçülərə malikdir. Deskisi də rahatlıqla əşyalar yerləşər, mebellər yerləşər. Dəyərli izləyicilər, bu hissədə isə sanitar qovşağı yerləşdirilib. Hər bir şey burada, yəni ideal ölçüdədir. Kiçik, itkiyə gedən bir yer yoxdur. Mətbəxi olsun, istər deskisi olsun, istər yataq otağı olsun, hamısı əla vəziyyətdədir. Ölçüləri normaldır, dəyərli izləyicilər. Davam eləyək. Bu hissədə də belə dəhliz hissəsi oldu. Əziz izləyicilərim, əldə etməyə tələsin. Lifli yeni tikili binadadır. Qiymət təkrar edirəm, 123 min manatdır. Bu hissədə də çöl giriş qapısını görürsünüz. Ağır seyf qapıdır. Mənzilin internetindən tut hər bir şey var. Kamera sistemi, mühafizə sistemi, hər bir şey burada nəzərdə tutulub. Heydər Parkı İcra Hakimiyyəti yaxınlığında yerləşir. Əldə etməyə tələsin. Bu günlük bu qədər. Sağ olun, təşəkkür edirəm.